Hər birinizi xoş gördük əziz Gaming League Azərbaycan izləyiciləri və Lenovo Legend Winter Cup turnirinin qalib komandası hal-hazırda qarşımızdadır. Arenadan canlı bağlantı ilə biz Fire Nation komandasını görürük. Bizim müsahibimiz isə ümumilikdə komandadır, amma əsas məsələmiz elə Zaur Paramor Əliyevdə olacaq. Salam Zaur bəy, necəsiz? Aleykum salam, yaxşı, sağ olun. Siz necəsiniz? Sağ olun, yaxşı olasınız. Komandanızın hissləri necədir? Nə düşünürsünüz? Nə hisslər keçirdiniz turnirdə? İstəyirsiniz oyunçulardan sizin fikirləriniz necədir? Oyunçulardan indi soruşaram. Belə Aha. bizim hisslərimiz çox yaxşıdır. Aha. Çempionatı udmuşuq. Neçə vaxtı hazırlaşırdıq ki, elə bu çempionatı udaq. Ona görə indi hamı sevinç hisslərini bölüşür bayaqdan bir-birinlə. Rafael, nə demək istəyirsən çempionat haqqında? Səndən görə? Deyir, udmuşam, çox xoşuma gəldi, yaxşıdır. Prosto gələcəkdə də deyir, belə olsa, lap gözəl olurlar. Hə, tək ki, olsun. Təbii ki, yəni, Azərbaycanda CS Community inkişaf edir. İnkişaf etdikcə belə turnirlər də GLA tərəfindən çox şəkildə keçiriləcək. Bəs final oyunu haqqında sizin fikirləriniz nələrdir? Qarabağ Horses-a qarşı olan mübarizəniz necə keçdi? Nələr çətinliyi yaratdı sizə? Yəni, xüsusi yadınızda qalan hansısa bir məqam varmı sizə problem yaradan oyun içərisində? Demə, oyun içində finalda nə problem yaradıb bizə, əsasən? Yəni, bir-birimizi başa düşməməzdik, o da ki, belə deyək, indi şərait yoxdur deyənə, məsələn, iki nəfərimiz, üç nəfərimiz oynaya bilmir. Yəni, belə deyək də, standart gəlib hər gün oynaya bilmirlər. Hə, aydın, davamlı şəkildə oynaya bilmirlər. Davamlı şəkildə oynaya bilmirlər, hə, ona görə biraz kommunikasiyada var idi də problem, danışırda bir-birimizi başa düşmürdük. Belə də gələcəkdə də ki, planımız odur ki, Aha. yəni belə turnirlər olsa həm oynayaq, həm də ki, sponsor Rozada olsa, Azərbaycanda yoxdur da demək olar ki. Bəli, bəli, Azərbaycanda yoxdur. Yəni, sponsorluq olsa, məsəl üçün, bizdə bir komanda kimi yığışıb oynaya bilərik də, ən azından, yəni bir şansını insan yoxlayar da, məsəl üçün, deyirsən, qlobal turnir və yaxud da ki, ən nadizədə Faceit-dən çempionatlar var, minlə çempionat var da, adam yığışıb, məsəl üçün, oynayar. Prost, indi belə heç nə yoxdur deyənə adam Vaxt itkisiz kimi baxır da buna. Bəli, Məsəl üçün, oturub oynamağımız həm raskotdur, həm də ki, heç nə eləyə bilmirsən. Məsəl üçün, də, internet klubda oynayırsan, öyrəşə bilmirsən, eləyə bilmirsən. Yəni, belə deyək də, gündə bir yerdə oturub oynamaqla olmur axı. Zaman dillərlə oturub əziyyət çəkir, oynayır. Ona görə rahatdır. Belə. Bəli, Azərbaycanda yəni ümumilikdə kiber idmanın hal-hazırdakı vəziyyəti çox da ürəkaçan deyil, amma doğrudan da sizin kimi komandalar var və yaxud Valorant-a baxsaq, məsələn, Firelight kimi bir komanda var ki, hər zaman özlərini inkişaf etdirirlər. Ümidvaram ki, Azərbaycanda kiber idman yüksələr və siz dediyiniz kimi sponsorlar artar, şirkətlər maraqlanarlar və bizdə artıq iş kimi baxılmağa başladıqdan sonra təbii ki, o yüksələrək də gedəcək. Bəli, inşallah. Fire Nation komandasına sizə iştirakınızdan dolayı təşəkkürümü bildirirəm. Turnirdə və ümumilikdə turniri qazandığınız üçün sizi ürəkdən təbrik edirəm. Layiqli qalibiyyət oldu və növbəti turnirlərinizdə sizə uğurlar arzulayıram. Müsahibəmizdə təşəkkür edirəm. Çox sağ olsun. Uşaqlar da deyir sağ olsun. Təşəkkürlər. Belə özümüz də deyirik sağ olun. Həm şirkət kimi, həm belə deyək də bir insan kimi indir bizlə danışsan. Allah köməkli olsun. Sağ ol. Təbriklərə görə təşəkkür edirik. İzləyənlərə də nə deyək? Ürəyim. Gələn səfərdə çempion olacaq. Yaxşı belə ki. Gələn dəfə də çempion olacaq. İnşallah. Yaxşı olar. İnşallah.